Hamıya salamlar. Bugün hazırladığım şirniyyatda bizə lazımdır bir ədəd yumurta. Yumurtanı sındırıb qaba əlavə edirik. Balaca köməkçim əlindən ehtiyatlı ola Allah. Hə, bax, beləcə yumurtanı sındırdı və yaxından görsədim. Bax, beləcə bir stəkan tam ağzına qədər doldurmuram. Şəkər tozu haradasa 160-170 qram. Şəkər tozu əlavə edirəm. Ay, yumurtanın qabığı içində qalıb. Bir dəqiqə bunları götürək. Hə. Sonra isə mikserlə qarışdırıram. Beləcə azca qarışdırdım. Qarışdırdıqdan sonra vanilin əvəzinə bugün mən belə bir çiyələkli, yəni iyi gəlsin, belə bir daha da qəşəngdir. Kremləri əlavə etdikdə daha da yaxşı olur. Çiyələk dadı gəlir. Güya ki, meyvəlidir də. Və bir qaşıq, xörək qaşığı daha doğrusu, mayonez əlavə edirəm. Bax, belə bir mayonez. Bir xörək qaşığı. Demək olar, piçini hazırlayıram. Bax, belə. Aha. Və çəngəllə qarışdırıram. Yox, bununla elə. Eləcə ancaq bununla. Bunu hazırlamağa başlayarkən artıq duxovkamızı yandırmışam. Bunu bişirirəm 180 dərəcə Selsi temperaturda. 180, yəni 200 dərəcə Selsi temperaturda bişirəcəyim. Azacaq demək, yemək üçün sodadan əlavə edirəm. Belə. Köpürdücü istəsəniz, köpürdücü də əlavə etmək olar. Artıq soda da qutarıb almaq lazımdır. Bax, beləcə səpirəm. Qarışdır, bayaq. Sağ ol. Onu götürürəm əvvəlcə. Ehtiyatla tökə-tökə qarışdırıram. Yəni, birdən-birə birbaşa daha doğrusu onu əlavə etmirəm. Yəni, çalışacağım ki, bu biraz qat olsun. İndi onu özüm qarışdırım. Bax, görsədim yaxından. Bax, beləcə artıq hazır. Bir istəkən onu əlavə etdim dediyim kimi. Əlimin altında hazır saxlayıram şəkər tozu və azacıq da qaba indi su əlavə edəcəyim. Su bura döktüm. Görə bu qaba döktüm, əlavə etdim ki, yəni əlimə çox da yapışmasın. Müəyyən bir hissə götürürəm və şəkər tozuna bax beləcə batırıram. Sonra isə ehtiyatla tavaya yığıram. Yəni, haradasa 15-20 dəqiqəyə hazır olur. Yəni, evdə bunu etmək daha da rahatdır. Uşaqlar üçün də yaxşıdır. Yenə də əlimi suya batırıram və onda görsədən əllərini belə də batmır ki, əllərinə yapışıb qalmır. Bir-bir ardıcılıqla hamısını tavaya düzürəm. Beləcə tavaya yığdım. Dediyim kimi 180-200 dərəcə Selsi temperaturda bişməyə qoyuram. Bax, beləcə hazır. Soyduqdan sonra qaba qoyub süfrəyə əlavə edirəm. Kimdə bişirirsə nuş olsun, kanalımıza abunə olmağı unutmayın. Sözsüz ki, rəy və təkliflərinizi gözləyirəm. Hələlik.